Düşünürəm ki, seçkinin 8-in təkrarı olsun. Çünki indiki situasiya biraz ondan da fərqlidir. İndi ən azı müxalifətin radikal cinahının nümayəndələrin bu seçkidə iştirak eləməsi proqnozlaşdırılır. Ən azı biraz əhalinin daha səfərbər olunması müşahidə olunacaqdır. Amma 2003 təkrar olunması gözlənilən deyil. Çünki hakimiyyət kifayət qədər güclüdür və 10 il ərzində də öz resurslarını çox artırıbdır. Və müxalifət də 2003-cü ildəkindən bəlkə 60-70 dəfə zəifləyibdir. Yəni, bu da əsas zəifləmənin də səbəbi odur ki, bu qədər əhalinin narazılığı fonunda sosial şərtlər və başqa məsələlərdə problemlər yaşandığı, müəyyən ədalətsizlik sindromunun olduğu bir cəmiyyətdə bu qüvvə müxalifətə tərəf kaymadı, ora tərəf getmədi. Bu daha çox hakimiyyətə neytral olan, hakimiyyətə qarşı olsa da müxalifətin tərəfdarı kimi özünü hiss etmədi. Bu da ondan irəli gəldi ki, müxalifət düşərgəsində bir yeniləşmə baş vermədi. İdeyaca cəmiyyətin nə istədiyini doğru tuta bilən, onu özünə yaxınlaşdıra biləcək bir siyasət izlənmədi. Ancaq bir köhnə postulatların davamı baş verdi və bu da ona gətirib çıxardı ki, nüfuz artıra bilmədilər və bugün mitinglərinə görüntüsü onu deyir. Başqa deyək ki, beynəlxalq dəstək də xeyli azaldı. Əvvəlki illərdə bu qədər saymazyana münasibət göstərilmirdi müxalifətə. Bunlar hamısı ciddi faktorlardır və hesab edirəm ki, seçki prosesi çox sakit keçməyəcək, amma bütün hallarda hakimiyyət rahatlıqla qalib gələcəkdir. Sadəcə seçkidən sonraki prosesdə biraz daha gərgin olacağı gözlənir. Yəni, bu ən azı meydan mübarizəsi fonunda yox, sırf demək, hüquqi prosedur və başqa mübarizə fonunda biraz gərginlik yaşanır.